Azərbaycanda koronavirus infeksiyasına 371 yeni yoluxma faktı qeydə alınıb. 892 nəfər müalicə olunaraq sağalıb. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 18 nəfər vəfat edib. İndiənədək ümumilikdə 327087 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 307011 nəfər müalicə olunaraq sağalıb. 4698 nəfər vəfat edib. Hazırda aktiv xəstə sayı 15378 nəfərdir. Son susuzqərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 6946 ötəm müddət ərzində isə ümumilikdə 3 milyon 337931 test aparılıb. Vaksinasiya prosesinə gəlincə isə bu gün 170 nəfər peyvənd olunub. Eyni zamanda artıq 18 yaşdan yuxarı şəxslərin vaksinasiyasına da başlanılıb. Peyvəndləmə prosesi ilə bağlı poliklinikalarda vəziyyətlə maraqlandıq. Bir saylı poliklinikanın baş həkimi Kübra Cabarova bildirdi ki, havanın qeyri-sabit keçməsinə baxmayaraq bu gün 60-dan yuxarı şəxs peyvənd üçün müraciət edib. Əhali arasında ə, Sinovac yoxçunun vaksinlə münasibətdən nisbətən onlar faizə isteylər, Astra isteyirlər və Sputnikə meylli olurlar. Ancaq ki yaşlılar arasında Sinavaka meylli daha çoxdur. İşçilərimiz, səhiyyə işçiləri əhali ilə deməli əlaqə saxlayaraq onları aktiv olaraq peyvəndləməyə dəvət eləyirlər. Qeyd edək ki, randevu sistemi Sinovac vaksin üçün yaşı 40 və daha yuxarı, Vaxzevria vaksin üçün yaşı 60-dan və daha yuxarı olan, həmçinin son 6 ay ərzində COVID-19 analiz nəticəsi pozitiv olmayan vətəndaşlar üçün nəzərdə tutulur.